Məktəblilər istirahət mərkəzində yaradılan imkanlardan istifadə edərək müxtəlif əyləncəli və stolüstü oyunlar, həmçinin futbol, voleybol və digər idman oyunları oynayaraq yadda qalan gün keçiriblər. Oxunması zəruri olan kitablardan ibarət mütaliə saatı da təşkil edilib. Nəzərlə Məhəmməd, Zülfar rayon Qızılca kənddə Martə məktəbinin 9-cu sinif şagirdiyəm. Biz Ağbulaq istirahət mərkəzindəyik və vaxtımızı çox səmərəli keçiririk. Şam yeməyindən sonra hər tərəfli şəraitdən yararlanan qonaqlar boş vaxtlarını dəyərləndirərək əyləncəli anlar keçiriblər. Məktəblərin yay tətillərini daha mənalı keçirmələri və günlərin daha yadda qalan etmələri məqsədi ilə təşkil edilən yay məktəbinin bu dəfəki qonaqları Zülfa və Kəngərli rayonundan olan şagirdlər olub. Gördüyümüz kimi onlar axşam saatlarında da müxtəlif oyunlar oynayaraq əyləncəli vaxt keçirirlər. Növbəti günə səhər idmanı ilə başlayan şagirdlər idmanın ardınca səhər yeməyinə yollanıblar. Sonra Ağbulaq kəndi və onun sünkar gözəlliklərini seyr etmə məqsədi ilə ekskursiya təşkil edilib ki, bu da qonaqların yay tətilini daha maraqlı edib. Ağbulaq istirahət mərkəzinə gəlmişik və burada vaxtımızı səmərəli şəkildə keçiririk. Bir çox əyləncələr, oyunlar, voleybol, futbol yarışlarında oluruq. Mən Əliyeva Duygu, Zülfa Şəhər tam orta məktəbimiz 9-cu sinifində oxuyuram. Ağbulaq istirahət mərkəzi məndə xoş təəssüratlar yaradır. Bu Ağbulaq istirahət mərkəzində bizim üçün müsabiqələr təşkil olunur. Bu müsabiqələrdə biz voleybol müsabiqəsində iştirak etdik və birinci yerin qalibi olduq. Bilik yarışmasında da biz iştirak etdik və burada 4-cü yerə layiq görüldük. İstirahətin sonuncu günü proqrama uyğun olaraq keçirilən müxtəlif bilik və idman yarışlarında fərqlənən şagirdlər üçün tədbir keçirilib. Tədbirdə Təhsil Nazirinin müavini Heyran Əhmədova bildirib ki, yay məktəbi şagirdlərə yay istirahəti dövründə keyfiyyətli təhsil imkanları yaratmaq və əyləncəli proqramlar təşkil etməklə intellektual və sosial aktiv gənclərin formalaşması üçün böyük əhəmiyyətə malikdir. Heyran Əhmədova məktəbləri qarşıdan gələn 15 sentyabr bilik günü münasibətilə təbrik edib, yeni dərs ilində uğurlar arzulayıb. Sonra yay məktəbi müddətində keçirilən müsabiqə və yarışlarda qalib olan şagirdlərə diplomlar təqdim edilib. Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzinin Əlvan Çiçəklər rəqs qrupunun hazırladığı konsert proqramı məktəblərə təqdim edilib. Şagirdlər birlikdə rəqs edib əyləniblər. Hüseynli Vüsal, Zülfa Şəhər İstəmirəli Tam Orta Məktəbinin 8-ci sinif şagirdiyəm. Mən də Ağbulaq İstirahət Mərkəzində təşkil olunan yay məktəbinə qatıldım və şahmat yarışında birinci yeri tutdum. Digər yarışlarda yer tutan və iştirak edən yoldaşlarıma təbrik edirəm və uğurlar arzulayıram. Qonaqlar istirahət mərkəzindən xoş təəssüratlarla ayrılıblar. Nurlan Sadiqov, Rəşad Hüseynov, Xəbərlər.